Müxtəlif xəstəliklərdən əziyyət çəkən insanlar, əlləri bütün dövlət orqanlarından üzülmüş şəhid, qazi ailələri, evləri dağılmış vətəndaşlar və bəzi məcburi köçkünlər. Özlərini göz yaşı ilə təqdim edən həmin şəxslər hansısa dövlət idarəsinin önündə yox, məhz Azad Azərbaycan Teleradio Yayım şirkətinin önündə rastımıza çıxdı. Bu qədər fərqli şikayətləri olan insanları birləşdirən Zaur Baxşəliyevin verilişində dərdlərini dilə gətirmək və kömək tapmaq ümidi idi. Eyni zamanda onları incik salan səbəblər də eynidir. Özünü xüsusi dövlət orqanı qulluqçusu kimi aparan və çarəsiz insanların qapıdan içəri girməsinə icazə verməyən işçilər. Bəzi vətəndaşların bura birinci gəlişi olsa da, bəziləri artıq bir ildir ki, onlara da növbə çatacağını və hər zaman xalqın yanında olduğunu bildirən Zaur Baxşəliyevin onların səsinə səs verəcəyini gözləyir. Zaur müəllimi görməyə gəlmişik, şəhid ailəsi ilə gəlmişəm. Öz oğlum da hərbizlərdir, bu dəqiqə ön cəfədə. Qaynım oğlu da qazidir. Bizi girir içəri, bizi götürmürlər. İki dənə xəstə uşaq gətirmişəm, gözdən əlir. Zaur müəllimi yanına girir, deyirlər ki, yox, olmaz, gedin, sonra gələrsiniz. Bizi başından elirlər, şəhid ailəsini, özüm əsgər anasıyam. Qoymurlar girək içəri, dərdimizi deyək Zaur müəllim. Tərtərdən, Şah qəsəbəsindən. Evlərimiz də dağılıbdır, yəni pis vəziyyətlərdə məcburi köşkünü özümüzdə, Kəlbəcər qaşqınıyıq. Uşaqları gətmişəm ki, Zaur müəllim köməkliyi eləsin bizə. İki dənə gözdən xəstə qız uşağıdır. Bu qızlardır, hə. Məktəflidirlər. Məktəflidir, hə, çox əziyyət çəkirlər. Vermirlər ki, Zaur müəllimə keçək dərdimizi deyək. Başıma dönərəm, düz bir il keçib üstündən, bir ildən çoxdur, mən müraciət eləyirəm. Özüm də bax, şəhid bacıyam, şəhidin varisiyam, qurban olaram. Niyə görə belə eləyirlər? Mən qurban olum, hər yerə ver bunu. Bir ildən çoxdur, Allaha and olsun, yalvarıram. Yazmışam da deyirlər ki, verilişdə, gəlsin, gəlsin, gəlmişəm da. Gəlirəm, qayıdıram. Mən bəkə bunu tapıram, yol pulu tapıram bəkə gəlməyə. Niyə buraxmırlar? Niyə dəvət eləmirlər? Hər dəfə də deyirlər ki, dəvət eləyəcək. Gəlirəm, qayıdıram, gəlirəm, qayıdıram. And olsun, Allaha bezmişəm. 50 problemim var mənim, mən kömək istəyirəm. Qapıdan nə deyirlər sizə Zaur müəllimin qəbuluna düşəb? Nə deyirlər? Deyirlər ki, get dəvət eləyəcək. Düz bir ildir. Haradan gəlirsiniz siz? Haradan? Mən bax burdan 3-cü mikrofondan gəlmişəm. Sizə qəbul eləmirlər. Eləmirlər. Aldadılar, yola salırlar. Mən də Tərtərdən gəlmişəm. O Şah qəsəbəsində Zaur müəllim bilir, dağılmış evlərdir. Bu da bax telefonumda. Xəstə uşaq gətirmişəm. Elə oğlum ön cəfədə əsgərlikdədir. Ona da keçmirlər. And olsun Allaha, şəhidin varisiyəm, 18 yaşında gedib şəhidim. Deyirlər ki, reklam eləyirlər, deyirlər ki, şəhid ailələrin, şəhidlərin bacıları. Belə canımızı qoyarıq onların yolunda. Hanı? Zəng eləyirəm, zəng eləyirəm ki, nə onların dəvət eləyir. Hə, narahat olma, dəvət eləyir. Nədir problemin sizin? Problemim gözümdən mirvarı su gəlir. Evim yarımçıq qalıb, tikə bilmirəm, köməyim yoxdur, qoymurlar, tikməyə qoymur, qonşu qoymur tikməyə. Qalmışam evsiz kirayədə xəstə ilə. Mən ev pulun yoldaşımın... Əsgər bacılardır, onu qəbul eləyərlər, o da gözdən əli xəstə uşaqdır. Bu uşaq da elə mi? Əsgər. Kim bacıdır? Əsgər bacıdır. Əsgər bacısıdır, elə onu qəbul eləsinlər. Xanım, eləmirlər, köməkliyi eləmirlər bizə. Zaur müəllim, sizin başınıza dön, bizə kömək eləyin ki, bax, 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 bu mənim şəhidimdir. Bax, yalvarmışam, bunun qanı naminə, xahiş eləyirəm, hər gələndə yalvarmışam, bax, bu şəkilidir. Yəni, Zaur müəllim bizi görməyib, da, yəni özümüz gəlmişik, qapçılar qoymuşu Zaur müəllimin yanına keçir. Valla, yazdıqlarımı oxuyurlar, cavab vermirlər. Oxuyurlar, cavab vermirlər. Nə yazmışdınız, nə istəmişdiniz? Elə nə var, hamısını yazmışam, gözümü də yazmışam dəfələrlə. Niyə kömək Zaur müəllimdən istəyirsiniz? Dövlət orqanlarına, niyə xəstəxanalara getmirsiniz? Başa dönüm, hamısı pullanır, başa gəlir. Pullan başa gəlir hər şey. O da evsiz kirayədə yaşayıram. Yoldaşımın ikinci qrup 50-liyin and olsun Allaha. Mən evin kirasinə verirəm, elə vaxt olur çatdıra bilmirəm. Mən çörək, onda bir qurmuş çörək alıb yeyirəm evimdə. Öz qohumlarım da pulumu alıb vaxtında, 30 il bundan əvvəl alıblar, rəzifə sahib olublar, növrələrin axtaram qaçıb gizlənirlər. Deyirəm, kömək eləyin, da heç olmasa demirəm, pulumu qaytarın, kömək eləyin mənə. Mənə ev dikməyə kömək eləyin. Yoxdur köməyim kimsəsizə. Dörd bacıdan başqa mən heç kimim yoxdur. Mən
Şəhidimin varisiyəm, mənə vərəsəli veriblər, ancaq baxa yox, nə işdən yoxdur, qurban olum. Gətmişəm, ona da hörmət eləmirlər. Bir deyək, buradadır, ağır dərəcəli qazi, 2 dəqiqə qaynım oğlu hərbi xidmətdədir. Onu deyirəm, ona da eləmirlər, bizə baxmırlar. Öz oğlum bir dəqiqə ön cəfədədir, onu bacıların gətmişəm. Qoymurlar zar müəllimlə kömək istəyə. Telefonumda bax, səs də var. Dərdini, sərhini səslə də atmışam, mesajla da yazmışam, baxırlar, oxuyurlar, qulaq asırlar cavab verir. Mən özə zar müəllim deyir ki, şəhid ailələrdə, qazilərdə özü gəlsin. Özləri dəvət elik gəlir. Qapçılar bizə cazə vermir ki, xanım, girək içəri. Vətəndaşların niyə qəbul edilmədiyini öyrənmək üçün içəri daxil olan əməkdaşımızın isə nə qədər absurd səslənsə də teleradioya həm şirkətində çəkiliş etməsinə icazə vermədilər. Xüsusi kobudluqla giriş qapısı ilə jurnalist arasındakı sosial məsafəni qorumağa çalışdılar. Daha sonra isə əməkdaşımızdan təqdimat tələb edən həmin şəxslərdən biri özünü təqdim etmədən mobil telefonu ilə əməkdaşımızın video görüntüsünü çəkərək gözdən itdi. Böyük bir ehtimalla etdiyi çəkilişi bəyənməməsi səbəbi ilə isə geri qayıdıb çəkilişə yenidən davam etdi. And olsun Allah, fevral ayından bura mən yazıram, müraciət eləyirəm, gəlirəm, mən yol pulun gücdən tapıb gəlirəm bura. Tək, tək, tək. Mən çəkdiyinə gedin bunları dəvət eləyindən. Çəkin, çəkin.